Sizlərə Binədə Savxoz ərazisində 190 nömrəli marşrut xəttinə yaxın yerdə yerləşən 3 otaqlı, hazır qazı, işığı olan belə geniş məhəllənin tam üstündə yerləşən 3 otaqlı həyət evimiz çıxıb satışa, onun təqdimatına gəlmişəm. Dostlar, 3 otaqlı evdir. 2 sotun içində yerləşir. Həyət yanı belə sahəsidir gördüyünüz kimi. 2 maşın, yəni rahat yerləşdirmək mümkündür. Evin sağ tərəfindən də ara məsafəsi saxlanıb, şkaturna kimi hazır vurulubdur. Əkin sahəsi üçün də belə yeri saxlanılıbdır. 5 daş kürsüdən ibarətdir. Padvalına da keçid etmək üçün, dostlar, belə yer ayrılıbdır. Kombi xəttləri də gördüyünüz kimi atılıbdır. Dəhliz hissəsidir belə gördüyünüz kimi 120 kvadratlıq evdir, dostlar. Çox geniş evdir. Sanitar, sanuzel qovşağımızda aksesuarlar hamısı yenilənib, qoyulub təhvil veriləcək. Belə də sanuzel qovşağımızda ikisi də ayrıdır. Aboy kağızlarına kimi təzə işlənibdir. Gizli işıqlarına kimi, spotlarına kimi yığılıbdır. Belə bir yataq otağımızdır gördüyünüz kimi. Burada yerləşir ikinci belə böyük, geniş yataq otağımız. Belə qonaq otağımızdır, dostlar. TV stendinə kimi hazır yığılıbdır. Burada belə mətbəx hissəsidir gördüyünüz kimi. 3 otaqdan ibarətdir. Bir yataq otağı, iki yataq otağı. Belə də qonaq otağıdır. 65 min manata real olsa endirim olacaq inşallah.